Salam değerli dostlar. 27 noyabr tarixində sizinle görüşməyimə şadam. Bugün sizinle Fransa Senatı tarafından Dağlıq Qarabağın müstəqilliyinin tanınmasının zəruriliyinə dair qəbul olunmuş qətnaməni müzakirə edəcəm. Bu artıq bizə mətbuatda məlumdur ki, bu qətnaməyə dair səs vermədə, müzakirələrdə 306 deputat iştirak edib, senator iştirak edib və kifayət qədər qəribədir ki, 305 nəfər onun lehinə səs verib. Yaxşı ki, qətnamənin hüquqi qüvvəsi yoxdur və sadəcə məsləhət verici xarakterə malikdir və bu kifayət qədər vəd verici, rahatlayıcı bir məqamdır və biz ümid edirik ki, bu qətnamə İki ölkə arasında, Azərbaycan və Fransa arasında münasibətlərə mənfi təsir göstərməyəcək. Xüsusilə də bu qətnamə hal-hazırda bizim ərazimizdə davam etdirilən sülh yaratma proseslərinə hər hansı mənfi zərbə vurmayacaq. Qətnamənin mətnini oxuduqdan sonra diqqətlə və ətraflı surətdə araşdırdıqdan sonra bu mətni çıxardığım bir sıra nəticələri sizinlə paylaşmaq qərarına gəlmişəm. Və hər bir şərhimi, qeydlərimi qısa sonra sizinlə müzakirə edəcəm. İlk növbədə diqqətinizə çatdırım ki, Dağlıq Qarabağ münaqişəsi 1987-88-ci illərdə start götürüb, başlayıb və bu münaqişə keçmiş Sovet İttifaqının dağılması prosesləri ilə paralel sürətdə cərəyan edib, başlayıb. Münaqişə regionda indiyə qədər ən qanlı və ən dəhşətli nəticələr doğuran, meydana gətirən münaqişələrdən biri kimi tanınır. Azərbaycan Respublikası ərazilərinin 20%-dən artığı Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunub. 1 milyondan artıq dinc azərbaycanlı sakin öz evlərini, doğma torpaqlarını və əsirlərlə yaşadıkları əraziləri tərk etmək məcburiyyətində qalıb, qaçqın və məcburi köçkünə çevrilib. Yaxşı ki, Azərbaycan hökuməti və Azərbaycan xalqı bu qaçqın və məcburi köçkün probleminin həllinə, çox uğurlu surətdə həllinə nail ola bilib. Hər kəsə bəllidir ki, atəşkəs sazişi 1994-cü il tarixdə imzalanıb və ötən 27 il ərzində davamlı surətdə münaqişənin həlli üzrə danışıqlar aparılıb. Bu danışıqlar ATƏT-in Minsk qrupu çərçivəsində aparılıb və Minsk qrupunun həmsədrləri Fransadan, Birləşmiş Ştatlardan və Rusiyadan idi. Azərbaycan insanı bu sonsuz sülh danışıqlarından yorulmuşdu. Azərbaycan hökuməti bu nəticəsiz danışıqlardan yorulmuşdu. Digər tərəfdən də ermənilər, erməni rəsmi şəxsləri öz nitqlərində son zamanlar xüsusilə də qeyd edirdilər ki, onlar Azərbaycan Respublikasının yeni ərazisini işğal etmək istəyirlər ki, Dağlıq Qarabağın guya təhlükəsizliyini təmin etsinlər. Bu, inanılası çətin olan bir yanaşma idi və həddindən artıq bu yanaşmanı dərk etmək, başa düşmək çox çətin idi. Onlar qeyd edirdilər ki, Şuşa Ermənistan ərazisidir və onlar qeyd edirlər ki, Azərbaycana məxsus digər ərazilər Ermənistana məxsusdur guya. Nəhayət, onlar göstərirdilər ki, Qarabağ Ermənistana mənsubdur. Və onlar öz mövqelərini qədim tarixlə, qədim dövrlərlə əsaslandırmağa çalışırdılar ki, guya bütün bu ərazilər hansısa qədim, mistik erməni dövlətinə mənsub olub. Bu is biz tarixə hörmət edirik, hörmətlə yanaşırıq. Biz dünya irsinə hörmətlə yanaşırıq. Və bu yanaşmamızda din, region, etnik mənsubiyyət fərqləri qoymuruq. Təəssüflər olsun ki, bu konfliktin həllinə çalışan, töhfələr verməyə çalışan bir çox insanlar çox uzun illər ərzində unutmuşdular ki, Azərbaycan bir sıra qədim dövlətlərin varisidir. Onların arasında mən Qafqaz Albaniyasının adını xüsusilə çəkmək istəyərdim. Beləliklə, Azərbaycanda, Azərbaycan ərazilərində çoxlu sayda Qafqaz Albaniyasına aid
abideler var ve bu qədim dağlar ölkəsi bizim bir parçamızdır. Bizim tariximizin bir hissəsidir. Qafqaz Albaniyası bugünkü Azərbaycan irsini təmsil edir. Azərbaycana məxsusdur Qafqaz Albaniyası və Azərbaycan da Qafqaz Albaniyasına məxsusdur. Bu qədim bir dövlətdir. Qədim Qafqaz Albaniyasının ərazi və sərhədləri müasir Azərbaycan dövlətinin ərazi və sərhədləri ilə də kəsişir. Və bu səbəbdən də mən hesab edirəm ki, biz bu konfliktin həllinə çalışarkən biz məsələyə praktiki yanaşmalıyıq və bir də hüquq normaların əsasında yanaşmalıyıq. Biz münaqişənin həlli zamanı hazırki de vəziyyəti və bir də beynəlxalq hüquq normalarını münaqişənin həlli zamanı əsas kimi götürməliyik. Və bu baxımdan Fransa Senatını və onun qətnaməsini anlamaq, dərk etmək çox çətindir. Baxmayaraq ki, bu sənəd məsləhətçi, müşavirəçi xarakter daşıyır və Fransa hökumətini Dağlıq Qarabağı tanımağa məcbur edə bilməz. Və yenə qeyd edirəm ki, bu rahatlayıcı və ümid verici bir məqamdır ki, bundan tərəflər arasındakı iqtisadi, ticarət, mədəni və s. digər əlaqələr zərər çəkməyəcək. Və biz yenə də qeyd edirəm ki, ümid edirik ki, məhz bu cür Fransa Senatının bu cür cəhdlərinin nəticəsində regionda baş verən sülh yaratma prosesləri də zərər görməyəcək. Beləliklə, biz münaqişənin həllinə çalışarkən hansı faktiki məqamları və hansı beynəlxalq hüquqi normaları nəzərə almalıyıq? Onları əsas kimi götürməliyik. Bu cür faktiki məqamlardan biri ondan ibarətdir ki, Dağlıq Qarabağ və 7 ətraf rayon və 7 ətraf rayon əraziləri Sovetlər Birliyi zamanında onlarla illər ərzində Azərbaycan Respublikasına mənsub olmuşdu. Və bundan əvvəl də, bu dövrlərdən əvvəl də bu ərazilərin hansısa erməni dövlətinə mənsub olması barədə iddialar irəli sürmək absurddur. Mən artıq tarixi faktların hər hansı münaqişənin həllində istifadə edilməsi məsələsinə toxunmuşam. Lakin etiraf etmək lazımdır ki, bir sıra məqamlarda tarixi məqamlara daha çox üstünlük verilməsi yarardan çox ziyan gətirə bilər. Biz hər birimiz orta əsrlər barədə oxumuşuq. Biz tarix kitablarından oxumuşuq bu barədə. Bu barədə filmlərə baxmışıq. Qədim dövrlərdə mövcud olan yaşamış fatihlərə, orta əsrlər fatihlərinə həsr olunmuş filmlərə, əsərlərə baxmışıq, oxumuşuq. Bəs bu məqamları nəzərə alsaq biz nə etməliyik müasir dövrdə? Tarixi ədaləti bərpa etmək naminə hansısa mövcud olan düzən dövlətlərini dağıtmalıyıq mı? Biz bununla nəyə nail ola bilərik? Biz bununla xaosdan başqa nəyə nail ola bilərik? Əgər tarixi məqamlara istinad ediriksə, o zaman Qafqaz Albaniyasını niyə unuduruq? Biz Qafqaz Albaniyasından gəlirik. Biz Qafqaz Albaniyasının oğulları, qızlarıyıq və Qafqaz Albaniyasına aid olan hər şey Azərbaycana da aiddir. Və bu qədər sadədir. Hüquqi prinsiplərə gəldikdə isə mən beynəlxalq hüququn ərazi bütövlüyü, daxili işlərinə qarışmama prinsiplərini misal gətirərdim ki, bu prinsiplər də beynəlxalq hüququn və beynəlxalq münasibətlərin özül daşlarıdır. Bizə məlumdur ki, Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurası məsələnin münaqişənin həllinə dair 4 qətnamə qəbul etmişdi və Ermənistan Respublikasını, yaxşı deyək ki, Ermənistan erməni qüvvələrinin həmin ərazilərdən, işğal olunmuş Azərbaycan ərazilərdən çıxarmağa səsləmişdi. Hamı bilir ki, erməni qüvvələri dedikdə Ermənistan Respublikası nəzərdə tutulur. Hamı bilir ki, bu qüvvələrə nəzarəti Ermənistan Respublikası həyata keçirirdi. Və bütün bu qətnamələr erməni qüvvələrini
işğal olunmuş Azərbaycan ərazilərindən çıxarmağa səsləyirdi. Lakin onlardan heç biri buna əməl etmədi Ermənistan erməni qüvvələri və heç bir qətnamə yerinə yetirilmədi. Nə ermənilər, nə Ermənistan Respublikası və yaxud hər hansı başqa bir kimliyindən asılı olmayaraq bu qərarları icra etməli olan qüvvələr bunu icra etmədilər, bu qətnamələri. Və son olaraq Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev, Ermənistan Başnaziri və Rusiya Federasiyasının Prezidenti Cənab Vladimir Putin tərəfindən imzalanmış bu sülh yaratma bəyanatı sadalanan bütün faktları nəzərə alır. Həm tarixi faktları, həm mövcud de facto hazırki formalaşmış vəziyyəti, həm də beynəlxalq hüququn prinsiplərini. Beləliklə, gəlin, mən Fransa Senatının qəbul etdiyi qətnamənin mətninə nəzərən hazırladığım qeydlərimi diqqətinizə çatdırım. İlk növbədə qeyd edim ki, bu kifayət qədər qeyri-aydın, aydın olmayan, qeyri-müəyyən bir mətindir. Qətnamədə qeyd olunur ki, Fransa hökuməti Dağlıq Qarabağı tanısın. Aydın deyil ki, Fransa hökuməti Dağlıq Qarabağ hökumətini tanımalıdır, yoxsa Fransa hökuməti Dağlıq Qarabağı beynəlxalq hüququn, beynəlxalq sistemin müstəqil bir üzvü kimi tanımalıdır. Bu fakt və bu məsələyə dair mövqe qeyri-müəyyən olaraq qalır. Bu məsələyə dair hər hansı rəy vermək bir qədər çətindir. Qarabağı tanımağa hər hansı bir səbəb varmı? Hal-hazırda Rusiya sülh məramlıları tərəfindən münaqişənin həllinə yönəlmiş müəyyən addımlar atılır və hər iki tərəf də, münaqişə tərəfi də müəyyən bir sazişə gəliblər ki, razılığa gəliblər ki, birlikdə bundan sonra atılacaq addımları müzakirə etsinlər ki, hazırki status quo-ya əsasən münaqişənin həllinə nail olunsun. Və belə bir qətnamənin qəbul olunması, ona əsasən hər hansı addımların atılması bu istiqamətdəki sülh yaratma əməliyyatlarına, tədbirlərinə yönəlmiş bir zərbə ola bilər. Daha sonra qətnamədə göstərilir ki, Fransa hökuməti Dağlıq Qarabağın əhalisinə yaxşı, bunu anlamaq olar və biz bunu yalnız bir şərtlə, anlayışla qarşılaya bilərdik. Əgər bu mətndə, bu cümlənin sonunda əlavə bir ifadə də olsaydı ki, bu cür yardım həm də Azərbaycan Respublikasının münaqişədən zərər çəkən dinc, sülh məramlı dinc əhalisinə də göstərilsin, onda bu anlayışı, bu mətni, bu müddəni başa düşmək olardı. Xüsusilə də burada Azərbaycanlı qaçqın və məcburi köçkünləri mən nəzərdə tuturam. Axı bu qaçqın və məcburi köçkünlər də qeyd olunan formada yardıma və qayğıya ehtiyacları var. Onlar da buna layiqdir və biz bu formatda olan bir müddəanı dəstəkləyərdik. Çünki bu müddəa daha çox inklüziv xarakterə malikdir. Bu, hər iki tərəfdə münaqişədən əziyyət çəkən insanlara yardım, qayğı və dəstəyin göstərilməsini nəzərdə tutardı. Çünki bu insanlarda, azərbaycanlı insanlarda öz evlərindən, yurtlarından, vətənlərindən əsrlər boyu yaşadıqları ərazilərdən didərgin düşməyə, qaçmağa məruz qalıblar, məcbur olublar. Belə bir ifadə daha demokratik və daha məqsədə müvafiq olardı. Mən hesab edirəm ki, Fransa kimi ölkənin senatı, ki biz Fransanı biz hər birimiz Fransanı bir çox demokratik ideya və dəyərlərin, prinsiplərin beşiyi kimi tanıyırıq. Məsələn, mən universitetdə paytaxt Bakıda təhsil alarkən mən ikinci dil kimi fransız dilini seçmişdim və bu dili öyrənməyə çalışırdım. Məhz bu dəyərləri bildiyim üçün, bu dəyərlərin beşiyinin Fransa olduğunu bildiyim üçün mən bu addımı atmışdım. Sadaladığım demokratik dəyərlərin Fransada meydana gəlməyinin barədə məlumatlarım var idi. Bir sıra fransız mütəfəkkirlərini, Montesquieu və digərlərini tanıyırdım. Və belə bir ölkənin senatında hazırlanan qərar mütləq azərbaycanlı tərəfi də humanitar qayğı və dəstəyin obyekti kimi nəzərdə tutmalı idi. Daha sonra qətnamədə beynəlxalq
müharibə cinayetleri Ermənistanın, daha doğrusu Dağlıq Qarabağın dinc əhalisinə qarşı beynəlxalq müharibə cinayetleri törədilməsi faktının araşdırılması naminə məqsədi ilə bir beynəlxalq komissiyanın yaradılması təklif olunur. Və bu məqamda mən istəyirəm sizin diqqətinizə Fransa Konstitusiyasının birinci maddəsini diqqətinizə çatdırım. Konstitusiyanın, Fransa Konstitusiyasının birinci, lap birinci maddəsində deyilir ki, beləliklə Fransa bölünməz, dünyəvi, demokratik və sosial bir respublikadır. Biz çox dəyərləndiririk bu maddəni və bu bölünməz sifəti və bu bölünməz ifadəsi, məfhumu həddindən artıq dəyərlidir və bizim konstitusiyamızda da hüquqi məfhum olaraq belə bir məfhum da mövcuddur. Bizim də konstitusiyamızda var. Azərbaycan da bölünməz bir ölkədir. Azərbaycan da bölünməz bir xalqdan ibarətdir. Və məhz bu bölünməzlik Fransanı möhtəşəm edən dəyərlərdən biridir. Eyni məfhum Rusiya Federasiyasını da möhtəşəm edən dəyərlərdən biridir. Eyni məfhum Azərbaycanı da bu qədər cəlb edici, sülh, məramlı, qardaşyana bir ölkə və xalq edir. Və mən indi bu layihənin, bu qətnamənin müəllifinə müraciət etmək istəyərdim. Siz kimi cəzalandırmaq istəyirsiniz? O şəxsləri ki, ölkəsinə edən hücumlara görə öz ərazilərini, öz ölkəsinin ərazilərini işğaldan azad etməyə çalışan şəxsləri mi cəzalandırmağa çalışır? Siz o hərbi və siyasi rəhbərliyi cəzalandırmağa çalışırsınız ki, onlar əllərindən gələni edirlər ki, bu qədər uzun müddət davam edən münaqişəyə son qoysunlar. Bizim ölkəyə, bizim regiona siyasi, iqtisadi sabitlik gətirməyə, qlobal sülh və təhlükəsizliyə töhfə vermək istəyən şəxslərə qarşı mı cəza tətbiq etmək istəyirsiniz? Siz Gəncə bombardımanını eşitmişsinizmi? Siz Bərdə bombardımanı barədə məlumatınız varmı? Biz hamımız şahidi olduq Gəncə və Bərdə şəhərlərinin darmadağın edilməsinin ermənilər tərəfindən. Və gəlin, sadəcə Gəncə şəhərində yaşayan dinc insanların, eləcə də bütün Qarabağda yaşayan dinc insanların sayını müqayisə edək. Və burada hansı risk daha yüksüktür? Daha çox dinc insanın öldürülməsi riski hansı halda böyüktür? Siz Gəncə şəhərinə bomba atmaqla daha çox dinc insanı öldürürsünüz. Yoxsa siz Şuşanı azad etməklə, öz torpağınız olan Şuşanı azad etməklə daha çox dinc insanı öldürəmək riski ilə üz-üzə qalırsınız. Bu yanaşma da mənim üçün insan məntiqindən, siyasi, hüquqi, psixoloji, psixi və s. insan, ümumiyyətlə insan məntiqindən çox uzaq görünür. Və digər bir müddəa daha xaotik görünür, qarmaqarışıq görünür mənim üçün. Və o daha bir provokativ müddəadır. Beləliklə, Fransa senatında əyləşmiş bəzi insanlar öz hökumətlərinə çağırış edirlər ki, sülh danışıqlarına yenidən başlanılması və iki ölkə arasında, münaqişə tərəfləri arasındakı sərhədlərin 1994-cü ildəki sərhədlər çərçivəsinə çəkilməsinin üçün əlindən gələni etsin. Və həmin Fransa BMT Təhlükəsizlik Şurasının üzvlərindən biridir və 1994-cü ildən əvvəl Azərbaycan Respublikasının 7 ətraf, Dağlıq Qarabağ ətrafı rayonu erməni silahlı qüvvələri tərəfindən işğal olunmuşdu və 1993-cü ildə BMT Təhlükəsizlik Şurası Fransa daxil olmaqla bir neçə qətnamə qəbul etdilər və erməni silahlı qüvvələrini həmin Azərbaycanın işğal olunmuş ərazilərini azad etməyə çağırdılar. Və burada biz bir ziddiyyət görürük və bu ziddiyyət hazırki Fransa Senatı ilə Fransa hökumətinin 1993-cü ildəki həmin o qətnamələrdə əksini tapmış mövqeyi arasında bir ziddiyyət görürük. Və siz təsəvvür edirsinizmi ki, bu sərhədləri 1994-cü il həddinə çəkilməsi hansı təhlükələrə səbəb ola bilər? Siz də bilirsiniz ki, sizin və bizim partnyorumuz Rusiya Federasiyası əllərindən gələni edirlər ki, regionda sülh və təhlükəsizlik təmin edilsin.
Və hal-hazırda demək olar ki, erməni ordusu yoxdur, darmadağın edilibdir. Və onlar bu razılaşmanı imzalamasaydılar, bu halda vəziyyət daha çox təhlükəli ola bilərdi, daha təhlükəli ola bilərdi. Xüsusilə də bütün region üçün və səmimi danışsaq, Azərbaycan ordusu Dağlıq Qarabağın bütün ərazisini də təkcə 7 ətraf rayonu yox, bütün Dağlıq Qarabağ ərazisini azad edə bilərdi. Və mənim də anladığıma görə Azərbaycan hökuməti humanizm, ədalət, insan hüquqlarına hörmət və bir sıra digər ülvi prinsipləri əsas götürərək hərbi əməliyyatların dayandırılmasına razılıq verdilər və daha da irəli getmədilər. Və indi siz bu qədər mücərrəd bir təkliflə çıxış edirsiniz ki, sərhədlər 1994-cü il sərhədləri səviyyəsinə geri çəkilsin. Bu həqiqətən də inanılmazdır. Bu hazırki sülh yaratma əməliyyatlarına da çox ciddi bir zərbə ola bilər. Və mən səmimi olarsaq, mən qeyd etmək istərdim ki, biz 94-cü sərhədləri ilə razı deyilik. Biz daha keçmişə getmək istərdik. Çünki 1994-cü ildə atəşkəs imzalanıb tərəflər arasında və o atəşkəs o dövrün status kvosuna əsaslanırdı. O illərin status kvosuna əsaslanırdı. Hal-hazırda status kvo əhəmiyyətli dərəcədə dəyişib və ermənilər Azərbaycanın Dağlıq Qarabağ ətrafı 7 rayonuna o dövrlərdə heç bir iddia irəli sürmürdülər. İddiaları yox idi. Lakin onlar bir dövrdən sonra anladılar ki, daha çox ərazi işğal edə bilərlər. Ona görə də bu əraziləri işğal etdilər və Qarabağa qatdılar və qeyd etdilər ki, guya Dağlıq Qarabağın təhlükəsizliyini təmin etmək məqsədi ilə buffer zona yaradıblar və hazırda situasiya artıq dəyişibdir. Faktiki olaraq bugünkü status quo çox fərqlidir və biz iki ölkə arasında 1988-ci ildə mövcud olmuş status quo-ya daha çox üstünlük verərdik, onu daha çox dəstəkləyərdik və niyə də belə olmasın? Və o sərhədlər bizim üçün daha çox məqbuldur, qəbul olunandır və o dövrdə Dağlıq Qarabağ Azərbaycan siyasi sistemində hansısa formada ümumi dil tapıb mövcud ola bilərdi və Dağlıq Qarabağdakı ermənilər də Azərbaycan vətəndaşları idi və onlar hazırda da hüquqi cəhətdən Azərbaycan vətəndaşlarıdırlar. Heç kim onları bu hüquqdan məhrum etməyib və Azərbaycan rəsmi şəxsləri dönə-dönə bu hüquqi faktı dəfələrlə qeyd ediblər və o dövrdə ermənilər, yenə deyirəm, 7 ətraf rayona qarşı hər hansı bir iddia qaldırmamışdılar. Sonradan hətta mən bu işğal faktını belə qeyd etmək istəməzdim və 94-cü ildə bu əraziləri 94-cü ilə qədər işğal etdilər və nəyə görə siz məhz 94-cü il tarixini təklif edirsiniz? Beləliklə mən çıxışımı yekunlaşdırmaq istəyərdim və üzr istəyirəm ki, bu çıxış 20 dəqiqədən artıq bir zaman kəsimini əhatə etdi və biz anlayırıq ki, bu qətnamə məsləhət xarakterlidir və bu qətnamə Fransa hökumətinin, praqmatik Fransa hökumətinin işində hər hansı bir rol oynamayacaq. Onlar bu qətnaməni öz fəaliyyətlərində əsas kimi nəzərə almayacaqlar. Bu sənədin bu qədər qeyri-müəyyən və qarışıq olmasını nəzərə alaraq və ümid edirik ki, bizim ölkələr arasında münasibətlər gələcəkdə yaxşılaşdırılacaq və sülh məramlı proses, Rusiya Federasiyası tərəfindən start verilmiş bu proses ümid edirik ki, möhtəşəm nəticələrə səbəb olacaq və ümid edirik ki, Azərbaycan əraziləri mümkün qədər qısa bir müddət ərzində azad olunacaq və mən Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi Cənab Bayramovun bir ifadəsinə indicə oxudum, ona istinad etmək istəyirdim. Qeyd edir ki, biz hal-hazırda Nagorno-Qarabağ konfliktinin dinc yanaşı yaşama dövrünə qədəm qoymuşuq.
münaqişənin həllində dinc yanaşa yaşama dövrünə qədəm qoymuşuq. Və bu da kifayət qədər ümidverici bir bəyanatdır. Ümid varam ki, biz Dağlıq Qarabağ münaqişəsinin tamamilə həllinin şahidi olacağıq və biz daha sabit, təhlükəsiz və çiçəklənən Cənubi Qafqaz regionunu görə biləcəyik. Diqqətinizə görə təşəkkürlər.